Rusiyanın nüfuzlu Milli Müdafiə Jurnalının may buraxılışında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin müsahibəsi dərc olunub. Rusiyada və beynəlxalq səviyyədə rəsmi dövlət qurumları, diplomatlar, siyasi hərbi ekspertlər, tədqiqatçılar və digər mütəxəssislər tərəfindən geniş auditoriyaya malik olan jurnalda qələbə gününün tarixi əhəmiyyəti ilə yanaşı ölkəmizin gündəmində duran bir sıra vacib məqamlara da toxunulub. Azərbaycanın 600 mindən çox nümayəndəsi müharibədə iştirak edib, onlardan 300 mini həlak olub. 120 mindən çox Sovet İttifaqı qəhrəmanı əslən Azərbaycanlandı. 70 mindən çox əsgər və zabit müxtəlif orden və medallarla təltif edilib. Bu fikirləri Rusiyanın Nasional Nə Abarona jurnalında açıqlayan Prezident İlham Əliyev, Azərbaycanın faşizm üzərində qələbəyə böyük töhfə verdiyini bir daha diqqətə çatdırır. İşğalçı Ermənistanın faşizmi qəhrəmanlaşdırdığını deyən dövlət başçısı Ermənistanın iç üzünü açır və dünyaya çağırış edir. MDV məkanında faşizmin qəhrəmanlaşdırılmasına yol verilməməlidir. Biz Azərbaycan olaraq buna susmadığımız kimi bütün dünya ölkələri Ermənistanın faşizmi dəstəkləyən, faşizm ideyalarını dəstəkləyən bu addımlarına qarşı öz etiraz səsini ucaltmalıdır. Çünki əgər Ermənistanın mərkəzində Qaregin Nijdəyə heykəl qoyulursa və bugünkü Ermənistan rəhbərliyi də həmin heykəli götürmürsə, bu o deməkdir ki, onlar da eyni düşüncəni bundan öncəki Xocalı soyqırımında əli olan qatil rejim qədər eyni düşüncəni bölüşür. Prezident jurnala müsahibəsində Qarabağ məsələsinə də toxunur və işğal olunmuş ərazilərin Azərbaycanın ayrılmaz tərkib hissəsi olduğunu vurğuluyor. Stat, bu barədə danışdım. Bir daha demək istəyirəm. Dağlıq Qarabağ Azərbaycandır və Nida. Dövlət başçısı Dağlıq Qarabağ məsələsinə danışarkən həmin ərazidən qondarma seçkilərə də diqqət çəkib və bu seçkiləri heç bir ölkənin və beynəlxalq təşkilatın tanımadığını bildirib. Dövlət başçısının müsahibəsini şərh edən millət vəkili Qənir Apaşayev bildirir ki, işğalçı Ermənistan bugün atdığı addımlarla özlərini daha da pis vəziyyətə qoyur. Cənab prezident vurğuladı ki, biz işğalçı Ermənistanın bu əməllərini ifşa etməklə yanaşı ölkələrə biz təşəkkür edirik ki, onlar bu işğalçı rejimin əməllərini dəstəkləmədilər, amma bununla iş bitmir. Özəlliklə ATƏT-in Minsk qrupunun həmsədrləri başda olmaqla beynəlxalq təşkilatlar işğalçı Ermənistana təzyiq göstərməlidirlər. Cənab prezident bununla da bir daha ATƏT-in Minsk qrupuna, ATƏT-in Minsk qrupu həmsədrlərinə öz vəzifələrini dərk etməyə və addımlar atmağa çağırdı. Dövlət başçısı müsahibəsində Azərbaycanın ordu quruculuğunda uğurlarına da toxunur və bildirir ki, silahlı qüvvələr ən müasir silahlar və hərbi texnika ilə təchiz edilib və qüdrətini xeyli artırıb. Artıq Azərbaycanda 70%-dən yuxarı hamısı müqavilə əsasında müddətdən artıq xidmət edən hərbi qulluqçulardır. Azərbaycanda sosial məsələlərə toxunan cənab prezident öz müsahibəsində bugün hərbi şəhərciklərin 80%-i yenidən tikilmiş, qalanları isə əsaslı təmir edilərək ən müasir hərbi şəhərciklərin tələblərinə cavab verir. Azərbaycan-Rusiya münasibətlərindən də danışan dövlət başçısı iki ölkə arasında iki tərəfli dostluq münasibətlərinin bütün istiqamətlər üzrə uğurla inkişaf etdiyini bildirib. Bu sahələrə hərbi texniki, sosial, iqtisadi, humanitar və digər sahələr aiddir. Müsahibədə xüsusilə qeyd olunur ki, ölkəmizdə Rusiya kapitallı 700-ə yaxın şirkət fəaliyyət göstərir və milyard dollarlara ölçülən qarşılıqlı investisiyalar həyata keçirilir. Zümrüd İbrahimova, Xəyyam Nizamoğlu, ATV Xəbər.